Kanalımıza müraciət edən birinci ve ikinci Qarabağ müharibəsində iştirak etmiş Nəsimi Dadaşlı tikintisinə başladığı evin gecə saat 3 radələrində naməlum şəxslər tərəfindən uçurulduğunu bildirir. Döyüşlərdə iştirakından sonra ev veya müavinətlə təmin olunmamasını, uzun illər ailəsiyle birlikte kirayelerde yaşayıp ilk fırsatta ailəsinə bir ev dikmek istediğini deyən vətəndaş evin dikilməsinə dair icazə sənədlərini de göstererek Azərbaycan Respublikasının prezidentine müraciət edir. Daha etraflı video reportajda. Dadaşlı Nəsimi Dadım. Qarabağ əlliyəmdə ikinci qrup əlliyəm, qaziyəm, hər iki müharibə iştirakçısıyam. 93-97'de olmuşam və bir də ikinci vətən müharibəsində könüllü iştirak eləmişəm. 30 ildir bu hökumət mənə nə ev verib, nə torpaq verib, nə bir sığınacaq verib, nə kirayə haqqı verib, nə bir qalmağa bir şərait verib. Heç bir dəstək, heç bir kömək olmayıb. Bu günləri səhər-səhər gəlib görmüşük ki, bu bir müvəqqəti bir otaq dikirdim burada ki ailəmi kirayədən çıxartmalıyam, kirayədən çıxmalıyıq da bir təcili. Ya bütün əşyalarımızda korobkalarda yığılıdı. Evin kirayə pulunsun ödəyə bilmirəm. Vəziyyətim çətindir. Yəni işləmirəm, işsizlikdir, koronadır, pandemiyadır. Bu vəziyyətdəyik. İndi təcili çıxmalıyıq da, kirayədən çıxmalıyıq. Qalmağa, yığışmağa getməyə yerimiz yoxdur. Ona görə də dostlar, qardaşlar sağ olsunlar, Qarabağa əlləri, qazilər köməkliyi eləyiblər, dəstək eləyib. Yaxşı insanlar köməkliyi eləyib, dəstək olublar, köməkliyi eləyiblər. Mən bir otağı burada bir tikim, 4-5-ə bir otaqdır. Mən ailəmi, uşağımı yığım bura. İndi 10 gündür, bir həftədir biz burada işləyirik, 8 daş qaldırmışıq, yarıya kimi evi qaldırmışıq. Gecə saat 3-də gəliblər, söküblər. Gecə saat 3-də kim söküb? Bu mafiyoz quldur hərəkətidir, da oğru hərəkətidir. Gecə vaxtı, gecə saat 3-də qonşular burada qaçqınlar yaşayırlar. Qonşular deyirlər ki, bu gecə saat 3-də biz səs eşitmişik, gəlib burada traktor salıblar, söküntü eləyiblər. Əgər bu qanunsuzdursa, qeyri-qanundur, gəlin qardaş, çağırın, dəvət eləyin, zəng eləyin. Ya gəlin sənədləri təqdim eləyin. Yəni bütün sənədlər də var. İcra hakimiyyətinə mən nə deyim? İcra hakimiyyətinə mən dəfələrlə, aylar, illərlə məktub yazmışam. Mən yaşamağa yerim yoxdur, qalmağa yerim yoxdur. 30 ilə yaxındır mənə birinci müharibədən, Qarabağ müharibəsindən, birinci müharibədən mənə ev verilməyib, torpaq verilməyib. Hələ torpaq payımı ala bilməmişəm. Çünki 12 sot torpaq payı düşür, torpaq payı verilməyib. Ev düşür, ev verilməlidir, ev verilməyib. İndi özüm öz qazi qardaşlarla, Qarabağ əllərinə, yaxşı insanların köməkliyi ilə bir otaq tikmək istəyirdik. Gəlib vəhşi kimi burada terrordur da bu. Qaziyə qarşı, Qarabağ əllinə qarşı. Bilmirəm, kimsə buranı alıb, burada qaçqınlar, məcburi köçkünlər yaşayır. 30 ilə yaxındır, güya bunlara bir yaxşı bir şərait qurublar indiyənə kimi, neyini bilər, nə qalibi, hamısı pis şəraitdə, pis gündə. İndi gəlib mənim də buranı söküb, bax niyə, dəqiq bilmirəm, xahiş edirəm, mən buradan müraciət edirəm, Cənab Nazirə, Vilayət Eyvazova, xahiş edirəm bu məsələdə mənə kömək olsun, dəstək olsun, bu məsələni nəzarətə getirsin. Abşeron rayonu düz polis şöbəsinin yaxınlığıdır, bura traktor salıbla darmadağın eləyiblər. Həyif, çox həyif bizə qarşı olan belənsinə düşmən münasibətindən. Laqeyd. Bu nədir? Bax, mənə niyə sataşırsınız ki? Siz başlayırsınız da bu çaxnaşmanı. Bu, nə bilim, nə deyim buna? Ya, bu banditliyi deyim, quldurluq deyim. Buna nə ad verək, bax. Ev yıxmaqdır da, ev yıxmaq başqası. Allah bəlavuzu versin, heç nə. Allah lənət eləsin sizə. Anası erməni, qanında mındar erməni qanı olanlar, hay qanı olanlar. Mənim evimi niyə gəlib sökürsünüz ki? Mənim otağım. Bir dənə çement verməmsiniz, bir dənə köməkliyi eləməmsiniz. Bütün sənətlərim ola ola mənim. Bu da bax, sənətim çatmır əgər. Çıxarışım yoxsa gəldiyinə, mənim çıxarışımı da vermişəm sənətlərimi. Çıxarışa da vermişəm, sənətləri də hamısını təqdim eləmişəm. İradə Gül Məmmədova, 2016-cı il bu da kitaba da işlənilib. Hətta mənim 3 mərtəbəli yaşayış evinə tikinti məhkum. Sağ olsun, Asant Xidmət, Asant Kommunal mənə dəstək olublar. Qazımı, işığımı, suyumu çəkiblər, işığımı çəkiblər. Bələdiyyədən icazəm var. Bax, mənə tikinti tikməyə etiraz etmir. Əsəbləşirəm. Bax, burdan bu da peçatı var, sənəti var. Bunları mən eləyirəm də. Əgər bu qanunsuzdursa, niyə 5-10 gündür işləyirəm burada? Bu evin yarıya kimi tikmişik. Niyə mərdim azarçılıq eləyirsiniz ki? Niyə düşmənçilik eləyirsiniz ki? Nə eləmişəm sizə? Bana nə vermişsiniz, mənə ala bilmirsiniz? 30 ildir mən
müharibə qutarıb, birinci müharibədən bura mənə bir də bir otaq ev verməmsiniz, bir sığınacaq verməmsiniz, bir sot torpaq verməmsiniz bu Abşeronda. Hansı ki bütün Abşeron vəziyyətini hamı bilir də. İndi mən istəmirdim, amma bundan sonra mən and içirəm. Allah and olsun. Bax şərəfimizə, ləyaqətimizə and olsun. Axıra kimi gedəcəm, axıra kimi mübarizə aparacağam. Mən buram, mən mövqeyimi bildirim. Bax bu çəkilişdə qoy millət baxsın. Azərbaycan xalqı baxsın ki, bax Qarabağ qazisinə qoyulan hörmət bax budur. Bu hörmətsizliyi, bu şərəfsizliyi, ləyaqətsizliyi Ali Baş Komandan eşitsin mənim səsimi. Xahiş edirəm mənə bu məsələni nəzarətə gətirsin, mənə köməkliyi eləsin. Bax bunları cəzalandırsın bunları. Abşeron rayon icra başçısı, mən 12 sot torpaq verməlisən, sən mənə 1 sot torpaq verməmsən. 20 ildən çoxdur, 30 ilə yaxındır mən burada kirayələrdə qalıram. Ailə ilə, uşaqla, körpə uşaqlarla. Mənə dəstək olan olmayıb, köməkliyi eləyən olmayıb. Bəs yaxşı, niyə mənə sataşırsınız? Bu qədər çementi, qazilər, əlillər, qumu mənə kömək eləyiblər. Bax, bu sağ olsunlar, daşı onların köməkliyi ilə. Mən kirayədə qalıram, hər ay mən ailə külfət saxlayıram. Uşaqlarımı, babalarımı boğazından kəsib, gəlib daşı daş üstünə, özüm fəhləçilik eləyirəm, bax, əllərimə bax. Özüm burada işləmişəm, fəhləyə, ustaya köməkliyi eləmişəm. Hər bir daşında mənim bu zəhmətim var, əziyyətim var. Mənə mənəvi ziyan vururlar, and olsun Allah, bu intihar eləmək. İstəyirəm, gəyim prezidenti batın üstünə. Hara müraciət eləyə? Bax, ölkə başçısı, ölkə rəhbərliyi, İlham Əliyev. Xahiş edirəm, bax bu çəkilişə. Mehriban xanım, vice prezident, baxın, bax. Baxın, görün bizim başımıza nə olacaq. Qaziləri bax, görün, nə törə zülüm eləyirlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.